Ermənistanda Əhməd Əhmədov Daxişlər Nazirinə qarşı sərt ittihamlar səsləndirilir. Bizdə efirə qoşulan bəzi Bəli. tamaşaçılar da bu barada səsləndirdilər və bir neçə şəhətçi də var ki, onlar efirə qoşulmaq istəyir. İttihamlar səsləndirirlər ki, deyilənə görə, iddialara görə Əhməd Əhmədovun xüsusi dəstələri olubdur, qoçu dəstələri olubdur, insanlar polislə bağlı ümumiyyətlə kifayət qədər Əhməd şəhətlər var. Əhmədov, mən araşdırdığım məsələlərdə, mövzularda, mən sizə bir şey deyim ki, yəni Əhməd Əhmədov məni məhkəməyə verən, məndən Heydər Oğuzu məhkəməyə vermişdi. O vaxtı, yəni bunlar bizi məhkəməyə vermişdilər. Hətta o, bir neçə il bundan qabaq. Yəni biz yazmışıq, onların bir qardaşları, bir uzları, yəni bir biznes şəbəkələri Bakıda fəaliyyət göstərirdi. Özləri də orada. Burada bilirsiniz nədir? Şikayətləri biz araşdırdıqca, bizim heç kimə qarşı qərəzimiz yoxdur və Əhməd Əhməd də bu günləri həbsdədir. Amma bu təbliğat istər Vəli Əsgər ondan bağlı, istər ondan bağlı elə bir şəkildə aparılır ki, sanki bunlar elə bir ki, Vasif Talıbova qarşı çıxıblar və ona görə o vaxtı tutulublar. Bunlar bir əqidə və siyasi məhbuslar. Xeyr, yəni bunlar o həmin sistemin də işləyiblər uzun müddət, oranın o cəza aparatına, repressiya aparatına rəhbər yeriblər. Əhməd Əhmədovun adı bənəniyyə hadisələrində xüsusilə qəddarlıq ilə çəkilir. Bu gün Vəli Əsgərov çıxıbdı, onu azad ediblər Ali Məhkəmənin qərarı ilə. Əhməd Əhmədov da məndə olan məlumata görə səhhəti ilə bağlı xəstəxanaya yerləşdiriblər. Yəni nisbətən yüngül rejimindədir, mülki xəstəxanadadır və onun da azadlığa çıxmasını gözləyirlər, istəyirlər. Əgər yəni günahı yoxdursa bu başqa məsələdir. Amma Əhməd Əhmədova irəli sürülən ittihamlar və onun rəhbərliyi etdiyi polislərə bu gün həbs olunduğu məsələlərlə bağlı deyil. Yeni xüsusiyyətlər orada ortaya çıxır. Yəni onun ittihamların mənimsəməkdir, nə etsə. Biraz da dedilər ki, o Vasif Talıbovun oğlanları ondan pul alıb, sonra bir də alıblar Bakıda, sonra çağırıblar ora, orada tutublar. Bu tamam başqa şeydir. Bu günləri ortaya çıxır Flamingo olayında Qasım. O Bəli. Qasım polkovnik rütbəli Qasımdır, Şahbuz rayonunun Keçili kəndindəndir. O 2 milyon pul alan. Ha, 2 milyon pul alan. İndi bu günləri adı çıxır ki, bəlkə gəlib bura, buradan 2 milyon pulu adamı aparıb ora, oradan sonra gəlib burada Şərif İsfəndiyar deyir ki, mənim yanımda Qasıma pulu mən verdim Cəmilə, Cəmil nağd pulu verdi Qasıma. Bunun adı keçir. Bu Qasım əvvəli məndə olan məlumat görə Naxçıvanda, Naxçıvan Amonunda olubdur. Bəli. Orada yəni indi var, Amon orada var idi, orada da var idi polisin tərkibində. Və sonra orada cinayət axtarışına rəhbərlik edibdi, yüksək polkovnik olubdur. Hal-hazırda da sağdır və təqaüddədir. Yəni bu məsələlər mən inanmıram ki, Qasım o cür. Sonra Faiq Rzayev vardı. Çox hörmətli bir adamdır. Naxçıvan gömrüyündə işləyibdi. O da işlədiyi dönəmdə, siz mən Facebook səhifəmdə onun anonsunu verdim. Məndə olan məlumata görə artıq onu dəvət ediblər Naxçıvana. Deyəsən prokurorluqda izahatını da alıblar. Anonsundan sonra da olubdur. Və orada yazan bir 200-300 nəfər şərh yazıb. Hamı bunu yaxşı adam kimi xarakteriz edir. Onu heç çox adam bilmir ki, bunun başında nə oynasıblar. O mənə danışdı bunu və bir-iki günə müsahibə də verəcək bu barədə. Məsələn, orada da Qasımın adı allanır. O Qasım gəlib ona qoluna qandalı oğrayıb aparıb demək olar ki. Bu cür hərəkətləri Əhməd Əhmədovun dönəmində Əhməd Əhmədovun icazəsi olmadan, razılığı olmadan, xəbər olmadan eləmək mümkündür. O başqa məsələdir ki, Əhməd Əhmədov da buna Vasif Talıbovun icazəsi olmadan eləyə bilərdi ya yox, mən inanmıram ki, eləyə bilərdi. Ancaq Aqil bəy bir şey var. Bir insanlara qarşı, hətta onun cinayəti varsa belə, yəni bu cür şəkildə mənimsəməsi olubsa, gömrükdə işləyəndə bu cür şəkildə haqq hesab çürütmək, onu saxlayıb orada soyuqda işgəncə vermək, nə bilim, neyin eləmək, sonra da pulunu almaq və buraxmaq. Bu doğru deyil. Özdə xarakterik olaraq nə diqqət çəkir? Məsələn, mən sual verirəm ki, burada Naxçıvan əsrində iş adamları var da, çox saya bilərik. Onları niyə uğramışlar? Bunlar kimləri aparıblar? Yəni, əsasən Naxçıvanda işləyən adamlar, gömrükdə işləyib, harada işləyib və bu onların yəni, harada bir qorxacaq yer, ilişəcək yerləri olub ki, sən burada işləyibsən, buradan pul qazanırsan. Amma bu 10 il sonra olub, o işləyib çıxıb 10 il sonra bunu verirəm.